Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mingəçevir şəhər günəşli masivində yerləşən evlərin birində güclü partlayış baş verib. Bir azın unikalı istinadə məlumatına görə partlayış nəticəsində ev tamamilə yararsız hala düşüb. Həmçinin partlayışın təsirindən ona bitişik binaya da zərər deyib. Hadisə nəticəsində partlayış baş verən evdə iki nəfər 1992-ci il təvəllüdlü İlkin Məmmədov və 1966-cı il təvəllüdlü Sevinç Qəmbərova. Eyni zamanda qonşu binada yaşayan 1997-ci il təvəllüdlü Aynurə Ələkbərova müxtəlif bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılıb.